yaxşı maldır. Yəni, nəişəni təbliğ edən məsələn boş söhbətdir. Baş üstün insan öz iradəsi güclü olandan sonra nəişəni nə qədər mahnı təbliğ edəsə o nə istəkməz. Bilirsiniz ki, bizə yaraşmır o mahnı. Ən azından bizim yəni Avropa sisteminə düzdür keçmişi, ancaq bizim sistemə yaraşmır. Yəni biz Azərbaycanlı olaraq mən istəmirəm ki, mahnı səslənsin bizdə. Cəmiyyətə necə deyim, yəni yaxşı mesaj deyil də belə. Belə də normal. Çox pis. Yəni o qədər gözəl musiqilərimiz var. Məsələn, burada düz yanımızda musiqi akademiyası var. Yəni insanların bunları qaldırması, yəni insanlar qınıyır onları, hamı girir, baxır, onlar da reyting qazanır. Hər hansı şəxsi fikri var. Xoşuma gəlir, qulaq asıram. Kimsə mənim fikrimə qarışa bilməz yəni. İstər kimliklə nasıl olmayaraq. Biabırsız bir vəziyyətdir də. Ki belə götürək. Yəni mənim 25 yaşım var. Mən bu gün özümü dərk edə bilərəm. Ona qulaq asan bir 10 yaş uşağından nə tərbiyə götürə bilər? Nə mədənə götürə bilər? Pis yola aparırdı o. Cavanları pis yola aparır, onu deyə bilərəm. Hə, dinləmişəm, yaxşı vaxtıdır. Bəlkə də mahiyyətini bilmirlər. Sırf ritminə görə eləyirlər bunu. Narkoman olasansa, onsuz olursan, yəni fərqi yoxdur. Yəni deyilsənsə azad bir fikirdir. Liboy bir mahnıya qulaq asa bilərsən yəni bu. Heç kimin fikrinə yəni kimsə müdaxilə eləyə bilməz. Azərbaycan gənciyi bu gün zirvədədirsə, belə götürürsüz. Zirvədədirsə əgər, zirvədən düz aşağı fırlanır da yəni. Yəni mahnı gəncləri birbaşa pozur. Bu mahnı ilə yəni hansı normal düşüncəli insan bu mahnıya oynayar, onun yəni düşüncə bəs. Problem insanda da qulaq asmaz. Yəni insan fikrində varsa onu söyləyəcək, yoxsa eləməyəcək. Təbii ki, çox pis. Necə olacaq? Yəni bizim millətin qızlarına heç vaxt yaraşdırmamışam elə şey. Təbii ki, özlərini kiməsə oxşatmaq istəyirlər, alınmır, alınsa da pis alınır. Hökmən cəzalanmalıdır bəli. İstəyirəm ki, cəzalansın. Düzgün deyil. Heç oxuyan da özü də cəzalanmalıdır ki, o xanımlar da düzgün deyil ki, oynamağa orada. Yəni mahnıya görə insan cəzalandırılır. Elə cəzalandırmaq lazımdır. Onlar parazitdir, yayılırlar hər tərəfə. Hər hansı şəxsi fikri var, hər normaldır, yəni azad olmalıdır. Cəzalandırılmalıdır. Nə qədər çox o şey olsa, üstünə düşürsə yaxşı olar. Narkoman çəkmir eləmir, o mahnı da. Əlbəttə cəzalandırmalıdır, o mahnıya oynayan yox, o mahnını çıxardan, o mahnını boşlayanları cəzalandırmalıdır. Yəni bu gün demokratik ölkədə yaşayırıqsa, elə bir qanunun olması bilmirəm, yəni nə dərəcədə doğrudur, düzgündür, amma olsa məncə yaxşı olar. Çünki gəncliyi qorumaq lazımdır. Cəzalandırmaq yox, cəzalandırmaq əslində düzgün olmazdı. Hər kəs istədiyi videonu çəkə bilər, təbii ki, heç nəyi pisləmədən. Yalnız onu tənqid eləyə bilər, təbii ki, özlüyündə. Aha, qanunvericiyə əsasında. Lakin cəzanı yox, mümkün. Sadəcə ona bildiriş eləmək olar, nəinki cəza. Cəza düzgün deyil.